Salam, real intervyu efiridir. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi kinematoqrafiya sahəsində fəaliyyət göstərən yaradıcı şəxslərə, prodüser mərkəzlərinə dəstək olmaq, onların istehsalatına dəstək göstərmək üçün yeni bir müsabiqə elan etdi və elə dünən bu müsabiqənin şərtləri Mədəniyyət Nazirliyinin rəsmi saytı başda olmaqla ölkənin bütün, olar ki, bütün media orqanlarında tirajlandı, yayımlandı və bu müsabiqə tam metrajlı bədii filmlərə dövlət dəstəyindən dəstəyini özündə əks ettirir. Və elə studiyamızın qonağı da Mədəniyyət Nazirliyinin audiovizual və interaktiv media şöbəsinin müdiri Rüfət Həsənovdur. Rüfət müəllim xoş gəlmisiniz studiyamıza. Mən o bir haşiyə çıxım ki, siz əvvəl dəfə bizim studiyada olanda kinoteatrşöbəsinə rəhbərlik edirdiz, amma artıq daha da genişlənib spektr audiovizual və interaktiv media şöbəsi kimi yenidən təşkil olunub və bu da həyata keçirilən islahatların bir tərkib hissəsidir. Aydın məsələdir ki, bu daha geniş spektrə əhatə edir. Amma çox qısa bizim müsabiqəyə keçməzdən öncə istərdik ki, bu barədə tamaşaçılara açıqlama verəsiniz ki, nə üçün audiovizual və interaktiv media olaraq adlandı kinematoqrafiya şöbəsi. Azərbaycan tarixində yer almışdan ilk, ilk dəfə olaraq. Təşəkkür edirəm sualınıza görə. Bəli. Məncə bunun bir neçə səbəbi var. Biri ondan ibarətdir ki, qeyd etdiyimiz kimi 21-ci əsr yeni reallıqları diktə edir. Kinematoqrafiya, audiovizual sahəsinin tərkib bir hissəsidir, amma bir hissəsidir. Bura həm də artıq onlayn platformalar daxilidir, onlayn məzmun, kontent daxilidir. Seriallar, video oyunlar, hansı ki, çox perspektivli bir sahədir. Və ikinci səbəb ondan ibarət ki, artıq 1 ildən çoxdur ki, biz ə, Azərbaycan Respublikası Kino agentliyinin təsisindən, yəni ki, təsis layihəsi üzərindən çalışırq, işləyirik və çox ümidvarıq ki, yaxın zamanlarda ə, bu da bir reallıq olacaq və ə, kinonun artıq ə, mərkəzləşdirilmiş və xüsuslaşdırılmış bir ə, orqanı qurumu olacaq, agentlik. Bax, siz qeyd edirsiniz, yəni kino agentliyinin yaranması, yəni bütün hallarda agentlik bir struktur kimi formula olsa belə, yəni audiovizual və interaktiv media tənzimləyici funksiya rolunu yerinə yetirəcək. Bu audiovizual sahəsində, bəli, bu, bu sahədə ə, elə bilik ki daha çox regulativ funksiyaları daşıyacaq, amma ə, implementasiya ə, yəni ki keçəcək məcburi nəşpublikasiya kino agentliyinə. Aha. Bax elə gəlin son elan olunmuş müsabiqədən danışaq. Qeyd eləyək ki bundan öncə xüsusən sırajlı filmlərə dəstək olaraq bir ə, müsabiqə elan olundu. Pitching. Bəli. Elanı olundu və ə, bu ə, demək müsabiqənin artıq nəticələrini biz tədricən görürük. Fulya filmini gördük. İndiki Na Studio müharibə uşaqları filmini ə, çəkir. Eyni zamanda ə, belə deyək, digər filmlər digər var. 5 5 film buraxılmışdı da. Ümilikdə 5 bədii film, 4 sənədli film və 2 animasiya və filmi. Filmlər ki animasiya, bəli və digər layihələr e, yəni ki bildiyim qədər artıq post production e, dövründədir. Yəni ki montajı. Təxminən artıq onları biz növbəti aylarda görəcəyik. Bəli. E, bax Rifət bəy, e, qısa metrajlı filmlərin e, buraxılması təcrübəsi bize hansı müsbət nəticələri verdi və məhz tam metrajlı filmlərə dövlət dəstəyinin məhz pitching yolu ilə həyata keçirilməsi. Ə əvvəlcə gəlin bu arada olan bir məsafəni bu müddəti gəlin biraz təhlil edək ki, Hı -hı. nələri müşahidə etdiniz bax son aylarda. Ən ki öncə onu qeyd etməliyəm ki, müsabiqəni biz elan edəndə təbii ki bu bizim üçün bir ilk idi. Ə müəyyən risklər var idi. Ə çünki yenə deyirəm Azərbaycanda bundan əvvəl ssenari müsahibələri elan olunmuşdu. Bu isə sırf layihə müsahibəqəsi idi. Düzdür, beynəlxalq təcrübə beynəlxalq təcrübədən yararlanmaq olardı. Amma yenə də bu bir demo versiya kimi, bir beta versiya kimi biz bunu bir növ test etməliyik ki, həm bu təcrübədən öyrənək, həm də ki həmin bu qısa metrajla Ə, filmlərin öhmətli seçim mexanizmindən bir nəticə çıxardıq. Çünki ə, zaten 3 mərhələli bu müsabiqədə ilk mərhələ ə, deməli sənədlərin toplanmasıdır ki, həmin bu ə, deməli audiovizual məzmunun isteyisavçuları mass istisaca studiyalar olsun, yəni ki, digər sahələrdə fəaliyyət göstərən ə, şirkətlər olmasın. Ə, yəni orada daha texniki məsələlər var ki, vergi borcları olmasın və sair vəylər. Hə, məsələ, ə, ikinci ə, sırf ə, ikinci mərhələ sırf ə, deməli bədii seçimlə bağlı idi ki, ssenarinin mahiyyəti, onun keyfiyyəti və üçüncü bildiyiniz kimi piçing idi, yəni ki, həmin bu layihənin qısa təqdimatı. Ə, Yəni istənilən halda bizə belə bir təcrübə lazım idi ki, ə, belə deyim, ə, ilk öncə qısa metrajlı filmlərdə biz bütün bu prosesi ə, test edək, baxaq, ə, təhlil edək və dediyim kimi nöqsanlar olduğu təqdirdə biz onları düzəldək. Aha. Və məsəl üçün bir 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 ə, çox ə, yəni ki, həmkarlarımız, həmkarlarımız bizə ə ira tutdular ki, bəs niyə dövlət studiyaları da iş, iştirak edir? Yəni ki, zaten dövlət studiyaları bütün bu ə, zaman boyu ə, yararlanırdı. Ə, deməli, mədəniyyət nazirinin, dövlətin ə, deməli, maliyyələşdirmə mexanizmindən. Yəni. Və məən on, ona görə biz elə qərarə gəldik ki, bu dəfə biz ə, həmin bu müsabiqəni sırf ə, özəl istehsalçı studiyalar. Yəni bu dəfə, edir. yəni tam metrajlı filmlərin Bəli. Artıq dövlət tərəfindən maliyyələşdirilməsində yalnız yalnız özəl, özəl şirkətlər Bəli. iştirak edə bilər. Yəni dövlət studiyalarına icazə yoxdur. Xeyr. Bəs dövlət studiyalarının maliyyələşməsi mexanizmi necə davam edəcəkmi? Dövlət sifarişi əsasında yoxsa orada da başqa bir mexanizm fikirləşmisiniz? Əslində bu sualın cavabı bilavaystə bağlıdır. Deməli agentlinin yaranmasına və onun deməli gələcək fəaliyyətinə. <coughs> amma ə, təbii ki kinematografiya sahəsində yəni ki bu istehsal dayamamalıdır. Ə, bu bir növ fabrikimidir. Çarxları fırlanmalıdır, filmlər çəkilməlidir və s. və ələ xır və mən ona görə ə, belə bir mexanizm demə, deməzdim amma belə bir ə, məntiq ə, deməli biz implementə edirik ki ə, məsələn bu il istehsala buraxılan 4 tam metrajlı filmin 4-ü də ə, ya qismən ə, ya bina xaq istehsalçı studiyalarla birgə ya deməli ə, yerli koprodüserlərla birgə müştərək istehsaldır. Müştərək istehsaldır. Bəli, hər dörd layihə. Aha. Vaxt çox maraqlı bir məqam var burada. Məsələn Ə, hər bir filmənin büdcəsi 3 film buraxılacaq. Hər Məlum. birinə 100 min civarında maliyyə vəsaiti ayrılacaq, dəstəy ayrılacaq. Yəni 300 min bunun büdcə fondudur. Yoxsa ə, yəni bu, bu məbləğ artırıla bilər. Xeyr, ə, ə, mən deməzdim ki, orada məs 3 film seçilə bilər ondan çox ola bilər, ondan az da ola bilər. Bu Hünlə, artıq rəsmi belə yazılmışdı -hə. o səbəbdən. Belə bir qeyd onu mədəniyyət nazirinin rəsmi ə, demək internet saytında o baxımdan yəni bu sual da yaranır. Aydındır. Yəni ə, burada əsas məqam ondan ibarətdir ki, ə, deməli bu müsabiqənin ümumi fondu ə, 300 min manatdır. Tutaq ki. İndi ə, özəl istehsalçılar, istehsalçı studiyalar ə, Emil Quliyev ta ki mən bunu bir, bir nümunə kimi gətirirəm Adətlə. və yaxud Hilal Baydar və yaxud digər həmkarlarımız hansı ki, hansılar ki, onsuz da ə, belə deyim də mən özüm ora, ora daxil bir ə, rejissor kimi. Yəni əzəli istehsalçılar üçün ə, baxmayaraq, ə, yəni ki, bu festival filmidir və yaxud həm hansı bir ə, daha çox komersiya yönümlü filmdir. Ə, adətən xüsusi istehsallar var, daha az ə, yəni ki, məbləğlə bu öz filmlərini çəkir. Ha, deməli bu yəni bütün hallarda daha çox çəkəcək bu qədər. Daha çox daha çox yəni ki, məntiq ondan ibarətdir ki, bu daha çox bir dəstək funksiyasıdır. Dəstək. Yəni və mən tutaq ki, gedib məsəl üçün deyirəm, coproduction olaraq mən hər hansı bir yenə də fondu bura cəlb edə bilərəm. Yəni məna olur, əlbəttə. Hansı sponsorları cəlb edə bilərəm dövlət layihəsi olaraq, yəni müştərək istehsal yarana bilər. Zaten dünyada artıq belə bir anlayış yoxdur ki, ə dövlət 100%. Əlbəttə. Ə, hansı bir maddi dəstəyi görsün. Ə, məsələn, hətta Rusiyada elə 70%-ə qədərdir. Ə, dövlət tərəfindən dəstəyi. Digər 30%-ə məsəl üçün bu ya hansısa ə, fondlar ya sponsorlar özər şirkətlər. Ə, mənə elə gəlir ki, ümumiyyətlə bu bu məntiqlə davam etmək lazımdır, çünki <coughs> dediyim kimi Avropada, Asiyada ə, və ə, hətta qonşu ölkələrdə müştərək istehsal üçün ə, yəni ki, xüsusi fondlar var, xüsusi qurumlar var, hansı ki, dəstəkləyə bilər. İndi ə, düzdür, biz hələ də Avroya mürəz üzv deyilik, amma ə, amma gələcəyə yaransa artıq bu növbəti bir addım olur. Təbii, olur, təbii, mi? bütün bu proseslər ona gətirib çıxarmaq oldu ki, artıq xüsuslaşdırılmış bir ə, qurum orqanı olandan sonra ə, həmin həmin o qurumda, yəni ki bu agentlikdə təxminən eyni şəkildə, eyni məntiqlə ə, hər kvartaldan 5 bu cür müsabiqələr el elan olunacaq və məbləğlər də artacaq. Aha. Bax, burada müəyyən məqamlar var. Məsələn, qeyd olunur ki, tam e, layihənin çizərə çəkiləcək yaxud e, belə deyək başqa oldu e, vizual hansı bir e, propaganda belə deyək də məlumat materialları təqdim olunacaq. Yəni faktiki olaraq söhbət təkcə ssenaridən yox, söhbət təkcə layihənin dəyərləndirilməsindən yox, həm də layihənin artıq vizual baxımdan necə təqdim olunacağından gedir. Çünki komissiya buna baxacaq. Və digə bir məsələ, bax e, pitchingdə də dəyərləndirmə sistemi, Rəfət müəllim, keçən e, yar demək müsabiqədə də pitchingdə dəyər, dəyərləndirmə oldu. Yəni onun büdcəsi, filanı. Bəs burada necə? Burada pitching komissiyasının üzvlərinə sayı artırılacaq mı, yoxsa pitching komissiyasının istiqamətləri artırılacaq? Varməndən belə bir e, layihədə gözləntilər, belə bir planlar. Hal-hazırda hər 3 mərhələyə, xüsusən 2-ci və 3-cü mərhələyə cəlb olunan münsiflər heyətinin hə üzvləri ə, eynidir. Yəni ki, 2-ci və 3-cü mərhələdə eyni münsiflər heyəti olacaq. Eyni münsiflər heyəti olacaq. olacaq, amma yenə də ə, həm ə, bizim 1-ci təcrübəmizdəki kimi, böyük qayıdış müsabiqəsindəki kimi, burada da biz çağırışdıq ki, maksimum diversifikasiya olsun, yəni ki, müəssisələr həyatının ə, həm ə, tərkibində, həm ə, yaşlı nəslin nümayəndələri, hər, həm gənc rejissorlar, həm prodüserlər, həm kinoşünaslar, həm ə, rejissorlar təmsil olsun. Oke, qaldı sizin ə, sualınıza, məsəl üçün pitchinglə bağlı. Ümumiyyətlə, yenə dediyim kimi, bu artıq beynəlxalq təcrübədir. Bu beynəlxalq Əlbəttir. bu beynəlxalq standartdır. Nə qədər tez biz buna alırsaq, o qədər bizim şansımız artır. Hansısa ə, xarici fondlardan və yaxud xarici ə, qurumlardan, kinoya aid qurumlardan oradan da dəstək almaq. Məsələn, indi testdə suallar ə, verirlər bizə ki, niyə görə tutaq ki, ə istənilən hansısa bir nüfuzlu festivalda, Kandayə, Venesiyada və ya, ya Amerikanın istənilən hansısa bir festivallarda niyə görə Azərbaycandan ə, daha az filmlər təmsil olunur, tutaq ki, bu cür suallar hə biz hə. eşidirik? Çünki bunun çox praktiki ə, yəni ki, tərəfləri var. Tutaq ki, ingilis dilini bilmək, həmin bu pitching qabiliyyətinə malik olmaq, yəni ki, çıxıb təqdimatı ingilis dilində etmək və mənimə görə ki, bu Yenidə bu təcrübədən aslı olan bir məsələdir. Aha. Mən əminəm ki 3-5 ilə artıq yeni bir nəsil yetişəcək, hansı ki bu proseslərə bir norma kimi baxacaq. Məsələn, indi Azərbaycan film kinostudiyasında isə Salatda olan Mərmər soyuğu filmi də əslində xarici fondlarla, Fransa fondu ilə birlikdə çəkilib. Yəni əslində özünüz daxilindəki ada filmi çəkəndə o da da fondun iştiraki vardı. Yəni müştərək bir ə, maliyyə, belə deyə, yatırımı var. Bəli, bəli, bəli. Daxilindəki ada filmi və ondan əvvəl də məsəl üçün bizim Ə, ilk filmimiz ə, Elvin adlı gözərlə bu qələmin o da müştərək istehsalı idi. Rusiya, Fransa və hmm. Azərbaycan arasında. Və yaxud ə, digər istənilən biz hansı xarici xaricdə uğur qazanan layihəni götürsək, Fariz Əhmədovun sonuncu filmi məsəl üçün. O da yəni ki Polşa ilə müştərək bir iş idi. Yəni gəlsən də bu ə, o deməkdir ki, sənin şansların artır. Əlbəttə. Artır ki, ə, təkcə Azərbaycandan yox, həm də müştərək ölkədən. Ə, deməli bu prodüserlər onların marağındadır ki, film uğurlu olsun və onun yəni ki, festival həyatı və yaxud prokatı uğurlu olsun. Bax, elə mən burada istəyərdim ki, həm də biz müddətlər barədə deyək. Yəni birinci o sənədlərin təqdim olunması birinci mərhələdir. Bu, demək, yanvar ayının 17-də tutulubdur. Bəli. Bu barədə qısaca, yəni siz dediniz, ə, ikinci mərhələ bədii mərhələdir. Bax bu barədə istədik məlumat verəsiniz və pitching mərhələsinin yekunlaşması bu bu müddətlər sizdə e, konkretləşib artıq. Bəli, konkretləşib. E, deməli, Mədəniyyət Nazirliyinin rəsmi veb sayt fəsində e, tanış olmaq olar bütün həm e, deməli, şərtlərlə, həm e, tarixlərlə. E, deməli, dediyim kimi, e, ilk mərhələ e, daha çox belə administrasiya funksional e, deməli, funksiya daşıyır. Yəni sənədləri düzgün formada, ıı, deməli də oturub qeydiyyatdan keçməyib belədir. 17 təyir. yanvar tarixi nə qədər artıq? Bəli, bəli, 27, bəli. 2-ci ilim. Bəli. Və ona da qeyd etməliyəm ki, bu təkçə siz siz müsabiqənin adına baxsaq, orada yəni ki, dəstək sözünü görəcəksiniz. Yəni ki, bu bu sırf istisna üçün nəzərdə olan fond deyil. Tutaq ki, bu bu da bir nümunədir. Ə, sizin tam metrajlı filminiz var. Siz artıq onu çəkmisiniz, amma post-productiona, yəni ki, montaja, səsə, rəngə sizin vəsaitiniz yoxdur. Siz həmin bu, belə deyim də, ilkin ə, materialdan bir treyler hazırlayıb və ya yeah. və, və, və ya xırd bir neçə səhnə göstərib təqdim edirsiniz bunu mün münsiflər heyətinə, pitchingdə ki, belə bir film çəkmişik. Bizə Plan qədər vəsait lazımdır ki, biz bu filmi bitirək və vizyona çıxaq kinoteatrlarda. Ki, bu peşəkar, çıxırıq, daha da. çox peşəkar yanaşmadır və dünya standartına cavab verən bir yanaşmadır ki, bayaq da qeyd etdiyimiz kimi. Mən vizual baxımından necə görürəm bunu. Və dəyə mərhələdə fevralın 28-ə qədər oluldu kimi bitəcək. Yəni hər iki mərhələnin vaxtı da kifayət qədər var ki, iştirakçılar, prodüser mərkəzləri, produksionlar öz layihələrinin təqdim etsində və son olaraq da Rəfət müəllim, mövzu ə, məhdudiyyəti, mövzu tələbləri varmı? Mövzu Məsələn, tutaq ki, busa yoxdur. yoxdur. Keçən dəfə Xeç. çünki ancaq böyük qayıdış Qarabağ mövzusu idi. Bəli, bəli. Bu, ə, bu da əslində deməzdim ki, irad, amma yəni belə deyim, əsasən, əsasən konstruktiv hansısısa biz ə, tənqid eşidəndə biz təbii ki, onu ə, qəbul edirik, çünki yenə deyirəm, bu bə bizim üçün bir ilk təcrübə idi. Düzdür. Ə, qeyd etdim ki, beynəlxalq təcrübəyə biz əsaslanırıq, amma bu keçirdiyimiz ə, yəni ki ə, ilk təşəbbüs idi. Ə, böyük qayıdış məndə nəzərdə tuturam. Və ə, biz hansı bir yəni ki əslində ə, feedback və nə, nəticə oradan çıxartmaq çox istəyirdi və əsasən ə, deməli bir dövlət studiyaların iştiraki bu yəni ki ə, belə deyim müəyyən ə, iradların səbəbkarı idi və ikinci məqam mass deməli ə, mövzunun məhdud, məhdudiyyəti idi. Amma bu mövzu da əslində elə dövlətin siyasətini təmsil edir. Təbi, təbi, təbi. Təbi, əlbəttə, əlbəttə. Ə, əlbəttə, amma yenə deyirəm mənə elə gəlir ki ola biləsin ki Bu illər ərzində kiminsə yazdığı ssenari var və yaxud hansısa hazırladığı bir mövzu var. Ə, özünə, yəni ki, vacib bildiyi hansı bir mövzu var və ə, onu ifadə etmək istəyir və məs onlar üçün, ə, həmin həmin bu istehsalçılar üçün, rejissorlar üçün belə bir ə, yəni ki, fürsət yarandı və mən ə, çağırıram hamını ə, bu fürsətdən istifadə edib müsabiqə qoşulmağa. Əvvəl mənim təşəkkür edirəm sözümüzə tə gəldiyinizə görə və Əslində isə eksklüziv olaraq sizin özünüzün şəxsən bu ə, müsabiqə ilə bağlı ətraflı verdiyiniz məlumatlara görə və əslində biz müqayisə etdik ötən yarışmanın və bu müsabiqənin perspektivlərini uğurlar diləyirik. Biz çox istəyirdik ki və onun üzərində işləyirik ki, bu mütəmadi şəkildə ə, hər kvartordan bir bu cür müsabiqələr ə, keçirilsin. Ah, təşəkkür edirik. Çox sağ olun. Gədidəki Mədəniyyət Nazirliyi elə ötən gün, yəni Noyabr ayının 29-da tam metrajlı filmlər layihəsi müsabiqəsi elan etdi və müsabiqə müsabiqənin əsas məqsədi, əsas missiyası xüsusi, daha doğrusu özəl sahədə fəaliyyət göstərən kino şirkətlərinə, prodüser mərkəzlərinə dəstək göstərilməsini özündə əks ettirir və məhz bu müsabiqənin təfərrüatını biz Mədəniyyət Nazirliyinin audio-vizual və interaktiv media şöbəsinin müdiri, kinorejissor Rüfət Həsanovla müzakirə etdik. Salamat qalın.